Ömrümün 25 baharı ötür. 25 baharı ötür ömrümün. Bu heçli ömürden geriye Allah. Ne kalıp, neyi var getir ömrümün. Feleğle karşımı ele kesmisen, hem senden ayrılıp hem geldim sana. Ömrümün taş kesek yolunda daim. Alçalıp yeniden yükseldim sana. Evvelden ruhunun beşiğinde ben bir hayat yaşayıp sen de ölmüşem. Belki de yokluğa dözə bilmeyip, ardımca bir yolluq sen de ölmüşsen. Elə bir düyünə düşüb bəxtimiz, nə bir açanı var, nə bağlayanı. Bu necə tilsimdir, ilahi məni, ya özünlə yaşat, ya al bu canı. Bu eşki qoymayaq ölə, ilahi, hər sonluq bu eşkə qoy verə nəfəs. Ayrılıq bu eşkin evladı olsun. Mən sənə gecikim, sən mənə tələs.